Gelmiş abla, yoldaşımız kulak asın. Yoldaşımız şehri deyərkən biz ona diqqətlə kulak asmalıyıq. Şagird kimi əyləş. Yaxşı. Nə vaxt ki biz oynayacağıq, rəqs eləyəcəyik, idman eləyəcəyik, onda mən sizə deyəcəm. Amma dərs başlanda. İndi gəlin Kamranı eşidək, diqqətlə ona qulaq asaq. Kamran qalq ayaq. Anam. Qulaq asaq yoldaşımıza uşaqlar. Mən sonra siz də dinləyəcəm. Buyurun. Yollar dünyada çoxdur. Sayı hesabı yoxdur. Bostan yolu, bağ yolu, ara yolu, dağ yolu. Biliyorlar ki dünyada oyun gelmir səhərdə. Həmişə düşürlər də qoca olana qədər. Bax doğudur. Uşaqlar, bu yol məktəb yoludur. Xoşunuza gəldi uşaqlar? Bəli! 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 Bəli!